Məni yox, məni yox. Aparatı çəkin, onsuz məni hamı görür. Deməli dostlar, Getz aparatı xüsusi endirimlə yenidən satışdadır. Bu aparat qan damar divarlarında yığılmış kirəzlərin təmizlənməsində, qan dövranı fəaliyyətinin bərpa olunmasında bədənə, orqanizma birbaşa köməklik göstərir. Oturaq həyat tərzi keçirən insanlar, yaşlı, hərəkətsiz insanlar bax bu aparatdan istifadə etməklə aparatın üzərində oturmaq olur. Bu nahiyədə kişilər oturmaqla bel çanaq nahiyəyə qan dövranı fəaliyyətini sürətləndirə bilər və çətin gedən piylər var ki, qarnın alt hissəsində və bel nahiyədə olan piylərin əridilməsində köməklik göstərir. Əlavə olaraq aparatın üzərində durmaq olar ayaq üstə, eyni zamanda stol qoyub ayağı aparatın üzərinə qoymaqla istənilən nahiyəyə qan dövranı fəaliyyətini gücləndirmək mümkündür. Şəkər, təzyiq, prostatdan əziyyət çəkən kişilər, əlavə olaraq oynaq təzyiqdən əziyyət çəkən insanlar, birbaşa piylənmədən, artıq çəkidən əziyyət çəkən insanlar üçün əvəz olunmaz bir aparatdır. Aparatla bağlı daha ətraflı məlumat üçün səhifədə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.